Azərbaycan Basketbol Ligasında 20-ci tura start verilib. Açılış maçında NTD və Gəncə komandaları üz-üzə gəliblər. Sərhədçi İdman Mərkəzində keçirilən görüş NTD-nin 91-85 hesablı qələbəsi ilə başa çatıb. Oyunun ən məhsuldar oyunçuları Bakı klubundan Jeremy Hayes, Gəncədən isə Colin Turner seçiliblər. Amerikalı basketbolçu 23 xal toplayıb 7 rebound edib. Bu qələbə ilə NTD yenidən çempionatın vahid lideri olub. 4 oyunluq qələbə seriyası qırılan Nizami Yurdunun təmsilçisi isə turnir cədvəlində 5-cidir.